Salam, hər vaxtınız xeyir olsun. M. H. M. Hafiz Yaqoobun riyazət məsələləri kitabından kəsr məsələlərinə ayı çalışmaların izahına davam edirik. Eee, çalışma o 20-yə qədər izah vermişdim. Növbəti çalışma 21-dir. 21-də nə yazılıb? Yazılıb ki, iki müsbət tam ədədin nisbəti 5:3-dür. Bu ədədlərin cəmi 32 olduğuna görə böyük ədəd neçədir? İki ədədin nisbətin, e, deyək ki, 5:3-dürsə, bilmirik bu ədədlər hansıdır. O zaman bunların nisbəti 5də 3ə bərabər olarsa, biz e, bu ədədləri tapmaq üçün deməli hər hansı bir ədədə vurmalıyıq ki, yəni 3ü 5i həmin ədədin hər hansı bir ədədə eyni bir ədədə vurmaq ki, bu ədədləri tapaq. Bu e, hər hansı bir ədədi də bilmədiyimizə görə, demək bu ədədlərdən biri dedik ki e, məçul olun. Yəni məh, hər hansı bir məçul ədəd 3-lə e, hər hansı bir məçul ədədin hasilidisə, o məçul ədəd, yəni ki o həmin o məçul vurğu x götürsək, ədədlərdən biri olacaq 3x, digər də olacaq nə? 5x. Tamam. Deməli ədədlərdən biri 3x-dir, digər də 5x. Çünki 3x e, burada e, diqqətli olaq da 5 də 3 Deməli 3x-in 5x-ə nisbəti deyəndə bunlar ixtisar gedəndə nə olacaq? X-lər ixtisar getdi də. X-lər ixtisar gələcək və qalacaq nə? 5/3 qalacaq. Deməli tamam. Bu ədədlərdən biri, yəni kiçiyi 3x-dir. Bu oldu kiçiyi. Böyüyü də nə olacaq? Böyük də olacaq 5x. Bizdən soruşulur ki, böyük ədəd neçədir? Deməli bunların cəmi nədir? 32-dir. Cəmi 32 isə biz də nə edirik? Toplamalıyıq. Deməli 3 E, diqqətli aşağıda yazaq e, qaralığını 3x + 5x = 32 cəmidir o zaman 8x = 32 olarsa x də bərabərdir nə 4-dür x bərabərdirsə kiçik olacaq 12 böyük də olacaq neçə 20 bizdən də böyüyün soruşduğuna görə doğru cavab b variantında verilmişdir keçirə növbəti çalışma 22. 22-də yazır ki, 2 müsbət tam ədədin nisbəti 5:3-dür. Bu ədədlərin fərqi 32 olduğuna görə kiçiyə ədəd neçədir? Yaxşı, yəni eynidir. Yəni kiçiyi e, kiçiyi nə olacaq? Kiçiyi olacaq 3x, böyükü də olacaq nə? 5x. Tamam, bunların fərqi deyirsə, deməli böyükdən kiçiyi çıxmalıyıq da 5x - 3x = 32. O zaman 2x bərabər olacaq 32-yəki x də bərabərdir neçəyə 16-ya. X 16 isə kiçik olacaq 48, böyük neçə olacaq 80. Bizdən də soruşur nə? Kiçiyini soruşurdu. Kiçiyini soruşursa C variantında cavab verilmişdir. Yazır ki, 23-də yazır mağazada 9 ton 600 kq kartof vardı. 1-ci gün bütün kartofun 5/3 hissəsini, 2-ci gün isə 1/5 hissəsini apardılar. Mağazada neçə kq kartof qaldı? Diqqətli olaq. E, neçə tondur? 9 ton 600 kq. Bunu ilk öncə çevirərik kq, çünki bizin kq-la istəyir. 9 ton 600 kq bərabərdir nə? 9600 kiloqram. Daha sonra deyir ki, 1-ci gün bütün kartofun 5-də 3 hissəsini, 2-ci gün isə 1/5 hissəsini apardılar. Nə qədər aparıblar? Yəni cəmi kartofu, ümumi kartof, yəni bu 9 9600 kiloqram kartof tam olaraq burada məxrəc 5 olduğuna görə tam nədir? Deməli 1-ə bərabərdir. Bu da ki, 1-ə bərabər olan kəsir hansıdır? Sürəti məxrəcinə bərabər olan kəsir. Yəni ki 5/5 kimi götürə bilərik. 5/5 kimi götürə bilər. Yaxşı. 1-ci gün nə qədə aparıblar? 5/3-ün. 2-ci gün nə qədə aparıblar? 5/1-in. Cəmi aparılan kartofdur. Kartof nə qəd oldu? 5/4 oldu. O zaman 5/5-dən -də biraz yaxşı yazaq, aşağıdan yazaq. Neyni edirik? 5/ bütün kartofdən -də 5/5-dən çıxarıq 5/4-ün. Yerdə qalacaq nə? Qalan kartof nə qəd olacaq? 5/ bütün kartofun 5/ bir hissəsi. Yəni 9600 kq-ın 1/5 hissəsi qalacaq. 9600, yəni ki, ədədə görə hissəni taparkən nə edirik? Ədədə görə hissəni taparkən 9600-i nə edirik? Bölürük ə, məxrəcə vururuq sürətə və ya da vururuq sürətə bölürük nəyə? məxrəcə. Bu da bərabərdir. Yəni eyni cavabı verəcək. İstənilən məxrəcə birinci bölməni əvvəl yaz, vurmadan sonra yəni cavab olaraq eyni olacaq. E, 906-nı 6-ya bölsək e, 906-nı 6-ya, yəni, e, 906-yı 20-yə başlayıram. 1-ə e, 906-nı 5-ə bölsək 1-ə vuranda elə 9600 olacaq. 906-nı 5-ə bölsək 1 dəfə. Qalacaq 4, 46, e, 46 9 dəfə, 1 qalacaq, 10, 2 dəfə, bir dənə 0 var, 1920 cavab oldu. Nə? D variantında 1920 oldu. Davam edirmiş növbəti çalışma, növbəti çalışma görək nə yazır yazır çəndəki suyun 1/6 bir hissəsini 1-ci gün. Qalan suyun 8/3 hissəsini isə 2-ci gün boşaltdılar. 2-ci gün e, 19200 litr su boşaldı, e, boşaldılarsa çəndə neçə litr su qalır? 2-ci gün ömürlükdə 8/8 qalmışdı. Yəni qalan su tam bütün su ikinci günə 8/8 olub. Bunun neçəsini boşaldıblar? 8-də 3-ün boşaldıblar. Bu 8-də 3 hissəsi neçədir? 1920 1920. 19200-dür. 19, 19200-dür. Hissəyə görə ədədin tapılması. Yəni hissə məlumdur. 19200 8-də 3 hissəsi. O zaman 19200-i nə edirik? bölürük 3-ə, vururuq neçiyə? 8-ə. Və ya da 8-ə vurub 3-ə bölərik, eyni cavabı alarıq. Bərabərdir. Bunu neynəyirik? Bunu bir az yəni ikinci günü tapırıq ki, ikinci gün, yəni 8-də 8-in nə qədərdir də bütün ikinci e, gün qalan, bunun üçün neynəyirik? Kalkulyatordan bir az hesab e, vaxt getməsində 10 19200 vurulsun 3 daha sonra da bölünsün m9-nədəm nə, nə, vurulsun 3, bağışlayın, vurulsun 3 yox, ə. bölmüşi axı. hissəsinə görə ədədin tapılmasıdır. Təzədən 19200 bölünsün 3 vurulsun 8. Neçə elədi? 51200. Elədi 50 1200 qabun almış oldu. Kalkulyator səhv hesablamış olmaz yəqin ki. Deməli 2-ci gün 51200 qalmışdı. Bu 51200 nə qədədir? İndi diqqətli olaq. 1/6 bir hissəsini 1-ci gün yəni istifadə eləmişdilər. Ümumi şdə nə qəd olub? 6/6 altı olub, düzdür? Bu 6-dan 6-dan altıdan... 6-da 1-ini hesaba nə ilə istifadə etdilər və istifadə etdikdən sonra nə qədər qaldı? 6-da 5-i qaldı ki, baba bu qalan su idi. 2-ci gün qalan su 51200 idi ki, bu da bütün suyun, yəni çəndə olan bütün suyun 6-da 5 hissəsidir. Yenə də 6.5 hissəsiz o zaman nə eləyirik? Yenidə 51200-i bölürük sürətə, yəni ki bu zaman hissəyə görədir. Bu hansızsa bir hissəsidir, 6.5 hissəsidir. Yəni ki desəydi ki 51-in 6.5 hissəsi, yox. Deyişdi bütün suyun, yəni ki, eee bütün su 6.6-dır. Onun 6.5 hissəsi qalmışdı ki, hissəsi qalmışdı. Yəni hissəyə görədir tapırıq. Burada ə, diqqətli olmaq lazımdır. O zaman bölərik neçəyə? 5-ə vurarıq 6-ya bərabər. Yəni belə deyə bilərik də biz ə, əslində məsələn ki bunu belə yaza bilərik. Hissəsinə görə ədədin tapılması zamanı ə, verilmiş ədəd verilmiş hissəni bölürük kəsrə. Yəni ki 6-da 5-ə bölərik. Bu da tərsinə olaraq vurarıq. Bir az üçün açıqlama verək də bunu. Tərsinə olaraq nə edirik? 6-ya vurub 5-ə bölürük də. Elə bir ki 6-ya vurub 5-ə bölərik. Yəni eynizabı almış olarıq. Burda bundan da kalkulyatordan istifadə edəcək. Bunu yazmışdıq. Əlhel -əl, 51200. Əl, Neynəyəriş? İstəsək vurarıq 6-ya, bölərik 5-ə və yax da bölərik 5-ə, vurarıq 6-ya. Bərabər də neçə eləcək? 61440. 61440 cavabını alarıq ki, deməli çəndə bütün su çəndə neçə litr su olduğunu tapdıq ki, 61440. Bu da D variantında göstərilmişdir bu qədər. Mənə elə gəlir ki, əgər siz çətinlik yolarsa bir neçə dəfə izləyəcəksiniz və bir neçə dəfə izlədikdən sonra sizəsin çətin qalacaq bir şey olmaz. Görək 25-dən nə yazır? 25-də yazır ki, ilkin pulun 1/4 hissəsini marketdə. Qalan pulunun 7/4 hissəsini isə bazarda xərclədi. Onun 36 manat pulu qaldı. Əvvəlcə ilkinin neçə manat pulu vardı? Və bu cür məsələləri geri getmişik, al-ver etmişik, almışıq, vermişik. Nəsə mən dükanlara girmişik. Sonda evə gələndə əlimizə, cibimizə atırıq, görürük ki, vay, 36 manat pulumuz qalıb. Neçə ilkin olmasın biz olaq. 36 manat pul qalıb və bunu bilirik ki, biz pulumuzun müəyyən hissələri vermişik. 36 qalıbsa, bunun 7də 4, yəni əvvəlcə 36 manat qalmazdan əvvəl pulunun 7də 4-ün xərciyib. 7də 4-ün xərciyib nə qədəri qalmışdı? Ümumi pul, yəni 7də bu ümumi pulu 7də 7 götürsək, bunun 7də 4-ün xərciyibsə, deməli qalan pul, yəni 36 manat nəyə bərabərdir? 7də 3 hissəsidir. Deməli 7də 3 hissəsi. Bu deməkdir ki, o qalan pul var, amma burdan gəlib, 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 bu hissədən, baba, bu, bura qədər, o, bura yoxsa daha da olsu sona qədər. Yəni bu 36-ya qədər olan, yəni 36 manat nə olacaq? 7-də 3dür. O zaman bu qalan pul nə qədər olacaq? Yəni 7-də 7, -də 7 -də nə qədər olacaq? 36-nı bölərik şə 7-də 3-ə ya da ki belə deyək də, yəni, bölək də. Yəni çəh hissəyə görə ədədi taparışa nəyin edirik? Hissə verilmiş ədədi kəsrə bölürük. Yəni 7-də 3-ə bölərik. O zaman 7 nəyin edirik? 36-nı 3-ə bölüb nəyin edirik? ə 7-yə vurarıq da. Belə deyək, yəni bu sizi çaşdırmasın. Bölmədirsə, bu belənçik olacaq da 1 də 36. Və bərabər də nə olacaq? 1 bir, birinci tərəf olduğu kimi qalır, 1 də 36 vurulsun ikincisinin tərsi. 3 də 7. Ona görə siz çaşarsınız deyə bir qədər çaşmayın. Yəni bu eyni. Mən burada 3-ə bölürəm deyək, çünki 3-ə bölər istəyirəm. İstəyirik bunun 7-yə 1-ci vuraq, 3-ə birə vaxtı 3-ə da bölüb daha rahat olsun deyəniyirik. 3-ə bölürük. 36-nı 3-ə böləndə 12 eləcək. 12-ni də 7-yə vuraanda eləcə 84. Yox, ya, əgər də 36-nı 7-yə vursaq, yəni arıza hesabla vaxt gedəcə sadə belə deyək də 36-nı vursaq 7-yə, bölsək 3-ə yenə də nə ol 84 almalıqdı, bölünsün 84. Eyni cavabı alarıq. O, oldu nə? 84. Deməli nə idi? Baba qalan pul vardı ha. Irkin pulun əvvəlcə 1/4 hissəsini xərcləmişdi. Nə qədə? Deməli 1/4-ünü xərcləmişdi. Nə qədə qalmışdı? Ümumi pulu hələ xərcləməzdən əvvəl 4/4 idi ki, bunun da 1/4-ün xərcləmişdi. Yəni nə qədər qalmışdı? 4də 3i qalmışdı ki, bu da 84 manat idi. O zaman 84-dür, bölərik 3-ə, yəni ki, hissəsinə görə, yəni hansısa bir hissə 4də 3 isə 84 84-dür. 84-ü 3-ə bölərik, vurarıq 4-ə. Bəzən rahat yol, ə, kəsirsiz həll edirəm, bu sizi çaşdırmasın. Ay, bu kəsləndə oldu. Hər, hər bütün yolu 1-in. Burada niyə beləən şey elədi? Ay, yox, belə olmamalıdır. Əslində olmalıdı 84 bölünsün 4 də 3 eyni qaydadır, eyni yolduda. 84-ü 3-ə bölüb 4-ə vurarıq da. 84-ü 3-ə bölsək eləcək nəçə? 28. 28-i 4-ə vuranda eləcək 100 112 eləyir də məncə. Nə? Hə, 112. Var burada yoxdur 112 siz tam olaraq hesablayırsınız bax ha ki variantlarda var 28 20-ni vursa 80 o da 32 112 düzdür cavab düzdür bir də niyə onun üçün kalkulyator çıxardı 112 keçək növbəti çalışma 26-ya bəzən insanın beyni e, elə tormozlanır ki yəni bir də görsən ki 384 deyəndə cavab 6 yazırsan. Ona görə də qınamayın ki, müəllim 80 28-i 4-ə vura bilmədi. İnsan bir qədər fikri dağınıq olanda bəzən tam olaraq adi bir şey elə səhv edə bilər. Tamam. 26, 26-da yazır ki, A sinifi nə? A sinifi çolların 1/5 hissəsinin 1-dən birə ə, kolların sözünü eşidəndə mən o zaman ə, tez sərsəcə düşündüm ki, bəlkə də ə, səhv oxuyuram. A sinifi kolların 5-də 1 hissəsini, B sinifi isə qalan kolların 4/3 hissəsini əşkdi. B sinifi 30 kol əşkdi isə cəmi neçə kol vardı? Nə diqqətli ola. Heç bir problem yoxdur. İndi bunu bir başqa bir yolla həll eləyəcəm. Əslində ə, digər çalışmalarda bu yolla həll eləmək olardı. Sadəcə diqqətli olun. Bütün kolların, deyək ki, sinifin kolların 1/5 hissəsi. Kollar nə qədirdir? 1/5 hissəsinin 1/5 beş olub ki, bunun nə olub? 1/5 hissəsinin əkibləri qalıb nə? 4/5-i. B sinifi bu oldu nə? Ə, bilirik A sinifini bilirik ki, burada yazıqda A sinifi məlumdur. 1/5-dir gəldik 1 sinifi qalan küllərin 4/2 qalan küllər nə qədə 5/4 5/4-ün 4/3 hissəsi hansısa deyək ki bir hissənin hissəsini tapmaq üçün yenə də vururuq da mən bunu demişdim əgər dərsə -də 4/3-ə vururuq bu da bərabərdi nə içəcək 20-də 4/3-ə vurduqda 12 idi 2 hər ikisini neyə yeyirik ixtisar aparsaq 12 düzdür. İxtisar aparsaq nəyə? Ne, neçə ixtisar apara bilərik? 4-ə ixtisar apara bilərik. 4-ə ixtisar aparsaq nə olacaq? Burada qalacaq 5, burada da 12-ni böləndə 3. Tamam. Deməli 5/3. 1-ci sinifində tapdıq da, qalan kolların 4/3-ü isə B də oldu nə? 5/3. Tamam. 1-ci sinifi 30 kol əkdi isə cəmi neçə kol? Deməli 1-ci sinifi bütün kolların 5/3-ün əkibdə tam olaraq bölüşdürdü bir 5 demə bütün kollar bax bu 5də 4-ün yəni qalan kolun 4də 3 hissəsi bütün kolların 20-də 12-si yəni ki 5də 3-üdür o zaman 5də 3-üdüsə 30-u nəyəyərik 30-u bölürük 3-ə vururuq 5-ə bu da bərabərdir yə yəni və yaxud da necə yazarıq deyək ki 30-u hissəyə görə ədədin tapılması zamanı hissədə 5də 3 hissəsidir 30 nə hə, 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 yazdım burada. 30-u bölərikni içiyə 5-də 3-ə. Eyni cavab alarıq. 30-u 3-ə böləndə 10, 5-ə vuranda 50. Burada da 50 alırıq. Cavabımız da B variantında göstərilmişdir. Cəmi neçə kol vardı? 50. Yəni ki 5-də 3 hissəsi bütün kolların 5-də 3 hissəsini 5 sinifi əkib ki, bu da 30 kol oldu. Bütün kolları da 50 kol oldu. İndi e, gəl biraz açıqlıq gətirək də müəllim bəlkə e, səhv eləmişik. Yaxşı 5də nə əkiblər? 5də 4-ün, 5də 1-in əkmişdilər, 5də 4-ü qalmışdı. 50 köl idi, düzdürmü? 5də 1-in əkəndə 5də 1-i 10 dənə köl eləyir. Deməli 40 dənə şol qalıb. 40 dənə kölüm də nə olub? 4də 3-ü əkibsə bölük 4-ə vur uça bu da bərabərdir 30 köl. Deməli 5 sinifi 4də 3 qalan köllər 40 kölü ki, bunun da 4də 3-üsü 30 eləyir də. 30 eləyir, bəli biz deyirəm burada 30 yazıblar da. Bilirsiniz necədir? Tam ardıcıl olaraq diqqətlə baxmasanız gəlib mən bu, bu buranın paylaşımına gəlib bura baxasaz. Heç bir şey başa düşmür. Ola bilərmi başa düşəsiz. Yəni başa düşməmə bir az çətin başa düşəcək. Amma ki ardıcıllığı izləsəniz mənə elə gəlirsə heç bir çətinlik olmaz. 27-yə baxaq görə 27. 1-ci gün bazardakı almanın 1/7-sini, 2-ci gün isə qalan almanın 6-da 5 hissəsini satdılar. 2-ci gün bazarda 35 kq alma satılmışsa, bazarda 1-ci gün neçə kq alma satılmışdır? Biz bütün almanı bilsəkdik, bazardakı almanın 1/7-sini, yəni bütün almanı bilsək 1/7-sini taparıq bu 1-ci gündür. Və 1-ci gün, 1-ci gün B hərfi ilə yazmırıq da, bu 1-ci gün 1-2-yə gəlir, 1/7-dir. 7d1-dir. Biz bunu tapmalıyıq. Çünki bizdən soruşulur ki, 1-ci gün nəçə kiloqram alma satır. Amma bütün alma da əgər 7d1-dirsə, bütün alma 7d7 olub. Bunun 7d1-in satıblarsa, qalıb nə? 7d6-sı. Qalan alma 7d6 idi ki, bu 7d6-nın da nəyini bilər? 6-da 5 hissəsini satıblar. Deməli, böləriş nəyə? də e, başlayım bilirik. Vurarıq nəyə? Sənin hissəsini tapmaq üçün vururuq. 6 da 5-ə. Bu da bərabər də nə şey eləyəcək? Diqqətli olaq. 7-ni 6-ya vura biləndə 42, 6-nı 30. Hər ikisi 7 e, e, belə deyək də 6-ya ixtisar gedir və qalacaq nə şey? 7, 7 də 5. Tamam. Deməli nə oldu? Elə bu 6 da 5 bu 6 da 5 belə deyək də bu 6 da 5 hissə bütün almanın 6 da 5 hissəsi qalan almanın 6 da 5 hissəsi bütün almanın 7 da 5-inə bərabərdir və bütün almanın 7 da 5 hissəsi deyək ki 2-ci gün bazarda 35 kq alma satılmışdır. Satılan almanın satın alınma bütün almanın 7 da 5 hissəsidir və 7 da 5 hissəsi də nə qədədir? Yəni satılmış alma 2-ci gün 35-dir. O zaman 35-i 35-i e, söylərik 7də 5ə bu da bərabər deyicək 49. Yəni 35-i 5ə bölüb 7-yə vurarıq. Eldə 49. Deməli bütün alma 49dur, düzdürmü? Bizdən bütün almanı soruşmur. Deyir ki 1-ci gün nə qədər, neçə kiloqram alma satın? 1-ci gün bütün almanın 49 kiloqram almanın 1/7 hissəsi. Yəni bölərik 7-yə vuraraq 1-ə, bu da bərabər deyəcək elə 7 kiloqram. Deməli 1-ci gün 7 kiloqram alma satılıb ki, bu da A variantında göstərilmişdir. <laughs> deyəcək bu çətin yolla getdim. Çətin yolla getmədim. Biraz da asan yolla gələk bunu. Siz e, çaşırsız deyə. Yəni e, hər bir yolla əslində çaşacaq bir şey yoxdur. Hissənin hissəsini tapdıq, bildik ki nə qədərdir. Orda olanlara e, diqqət eləsək, biraz da e... Yəni biz yenə də burda birinci günü tapmalıyıq. Bu da 1/7-dir. 1/7 Bu zaman ne edirik? Bir də geridən gələ bilərik. Geridən daha rahat şəkildə deyir ki, 6 da 5 hissəsi satıldı və 6 da 1 hissəsi nəyə bərabərdir? 35-ə bərabərdir. O zaman ne edirik? 2-ci gün qalan alma, yəni 2-ci günə qalan alma nə qədərdir? 35-i ne edirik? Bölərik 5-ə, vuraraq 6-ya, bu da bərabərdir 42. Deməli, 42 kq alma qalmışdı 2-ci gün üçün. 2-ci gün üçün qalmış alma da ümmi almanın Yəni cəmi alma 7də 7 idi. 7də 7 idi. Onu nə qədə 7də 1-in birinci gün satmışdılar ki, qalmışdı 7də 6 hissəsi. Deməli, 2-ci günə qalan alma bütün almanın 7/6 hissəsidir. O zaman 42-ni bölərək 6-ya, vuraraq 7-yə bu da bərabərdir 49 eləyəcək. 49 nə oldu? 49 bütün alma oldu. Bütün alma 49dur. Onun 1/7 hissəsini tapmaq üçün yenidə 49u bölərək 7-yə vurarıq 1-ə. Bu da bərabər edəcək 7. Tamam, yenidə A variantını aldıq. Yəni bu yoldan bəlkə daha asan yolunu, mənə elə gəldik daha asan yol budur. Amma digər yolunda istəyirəm ki, biləsiniz. Biləsiniz ki, bu yolla da həll olunur. Bundan başqa da bir neçə yolla həll olunur, amma ki, ehtiyac yoxdur. E, sadəcə bax bunları diqqətlə qulaq asın. Nəyə görə belə etdik? Diyor ki ikinci gün bazarda 36 kilogram alma sahtı. Burada diyor ki ikinci gün yani kalan almanın altta 5 ise. Yani satılan alma altta 5'ti ve bu da 35'ti. 35 kilogramın. 35 kq ikinci günə qalan almanın avta 5 hissəsi idi. O zaman ikinci günə qalan alma nə qədədir? Bunu tapdıq. İkinci günə qalan alma baba görsən, bu da 42 kq idi. Və bu 42 kq bütün almanın hansı hissəsini təşkil edirdi? 7də 6-sını. 7də 6-sı 42 olan ədədi tapdıq, neçədir? 49. 49-u tapandan sonra 49-un da 7də 1 hissəsini birinci gün satmışdılar ki, o da neçə kiloqram kq edir? 7 kq. Bazardakı 28 var. Bazardakı meyvənin 1/4 hissəsi satılmışdır. Tamam. Daha 15 kq alma satılsa, bazardakı meyvənin 1/3 hissəsi qalar. Bazarda əvvəlcə neçə kq meyvə vardı? Deyək ki, ə, diqqətli olaq. Bazarda bilmirik nə qədər alma olub. Gə bunu tərliknə həll edək ki, x kq alma vardı. X alma bütün alma da deyək. Bütün alma nəyə bərabərdir? X-ə bərabərdir. 1-ci gün bunun 1/4 hissəsi satılmışdır. Satılan alma bildik ki, nə qədər? 1/4-dür. Qalan alma nə qədər olacaq? -də 1/4-dən 4/4 ümmi alma 4/4-dür. 4/4-dən -də çıxarıq, yəni ki, bu x-də 1/4-ü çıxdıq. Yerdə qaldı necə? 3/4. Tamam. Qalan alma 4/3-dür. Bu 4/3 nə? Yəni ki, 4/3x bilmirik də bilmir işte, nəsadə, yəni bütün alma nədirsə, bəli, yəni bu x-in 4/3 hissəsi qalacaq. 4/3 hissəsi qalacaqsa, demə 4/3x qalmış olacaq. Və deyir ki, daha 15 kq alma satılsa, bazardakı meyvənin 1/3 hissəsi qalar. Bizə çünki qalanma nəyə görə qalanı tapdıq. Yəni ki, bu qalan almadan 4/3x-dən -də 4/3x-dan -də çıxsaq 15 kqı qalan almaq qalacaq 1/3x. 1 milyana nə qədərdir? Yəni bütün almanın 1/3 hissəsi qalacaq. O zaman diqqətli olaq. 4/3x bu tərəfdə də, -də 1/3. Əlbəttə ki, 4/3x -də 1/3x-dən çoxdur. Çünki -15 keçir digər tərəf. Bu tərəf 0-dırsa, 0-a tərəf gedir. 0 bundan çoxdur, yəni heç olmayan ədəd bu tərəf. O zaman 4/3x-dən -də çıxarırıq 3də başla. Işte, nə yazdım mən? 3də 1x-i bərabər olacaq 15-ə. 4 ilə 3-ün ortaq məxrəci nəcisidir? 12. 12-ni necə edirik? 4-ə bölüb 3-ə vurarıq, eşit 9. Çıxarırıq 12-ni 3-ə bölüb 1-ə vurarıq, bu deyicək 4. Nə x? Bərabərdir nəcisə 15-ə öyrəşmişəm kəsrə yazıramam 15-i. Bu 15-ə belə deyək də bunun 4-dən 9-dan 4 çıxanda 5 idi. Demə 12-də 5 eləcək. Bir az da 12-də 5x = 15-ə x də bərabər ozaq 15. Nə olacaq? Diqqətə bölünsün olacaq da 12-də 5. Elə bölünsünsə deməli sağa keçəndə nə olacaq? Məxrəc keçəcək, sürətə sürət keçir, məxrəcə və vurulacaq. Tamam, vurulsu nə olacaq? Vurulsun 5 də 12. O zaman 15-i 12-ə vurarıq, nə çıxacaq? 180. 180-i də 5-ə bölürük. 180-i 5-ə böləndə nə eliyəcək? Və ya hətta 15-i 5-ə böldük, 36. Demək x də bərabərdir 36. Tamam. Bizdən nə soruşurdu? Bazarda əvvəlcə neçə kiloqram meyvə vardı? Biz də tapdıq. Biz demişdik ki, x kiloqram, bu x kiloqramla toplaq ki 36-dır. Deməli 36, 36 kiloqram meyvə var imiş. Aydın oldumu? Oldu. Mənə elə gəlir ki, diqqətlə qulaq asdınızsa heç bir çətinliyi yoxdur. Bir daha deyirəm, tam olaraq aydın şəkildə. X kiloqram alma vardı. Bu x kiloqram bilmirik. Yəni ki, tam olaraq bunu əgər ki, x-i ifadə etmək istəsə, 4/4-dən ifadə edir. Yəni 4/4x-də götürə bilərsiniz qalıqdı. Çıxılsın. Satılan alma 1/4-də 1/4x-ə götürə bilərsiz. Və 4/4x-dən 1/4x çıxdı. Qalıq nə? Qalan alma 3/4x-dir. Yəni bu qalan almadan daha 15 kq satsa, satandan nə olur? Çıxırıq da çıxdı. Yenə də burada qalan alma qaldı. 1/3. Bax bu da qaldı 1/3. Tənlikdir, tənlikdə həll elədik. Artıq biz dərsin əvvəlində nə idi? Su cəslə məxrəzləri müxtəlif olan kəsrlərin toplanması və çıxılması haqqında danışmışıq. Nə edirik? Onlar üçün ortaq məxrəcə gətiririk. Daha sonra hər bir sürəti, ə, hər bir kəsrin məxrəcinə bölüb sürətinə vurub nə edirik? Sürətdə yazırıq. Bu şəkildə də danışmışıq. Vaxt itirməyək. Bu ə, səhifə üzrə sonuncu çalışma oldu. Növbəti video izahlarda görüşənə qədər.